təhsil başlamamışdan bir saat öncə ərazidə mülki geyimdə və xidməti geyimdə xeyli sayılı polis nümayəndələri vardı. Biz polis rəhbərinə yaxınlaşaraq həddən artıq bu əgər tədbirin mühafizəsindən kəşf olunmuş bir tədbir idisə bunun həddən artıq olduğunu onlara nəzərə çatdırdıq və xahiş elədik ki, ərazidəki polis nümayəndələri biraz uzaqlaşdırılsın. Onlar bizim xahişimizə diqqət eləmədilər və əksinə bizi şantaj eləməyə başladılar ki, siz tədbirinizin sönük keçəcəyindən ehtiyat eləyib ərazidən polisin uzaqlaşdırılmasına çağırışırsınız. Və bizim öz tərəfimizdən ki, video çəkiliş aparılırdı ki, ərazidəki polisin sonra da tədbirə müdaxilə etməsini əyani formada sübut eləməyimiz üçün onlar bizim telefonları alıb, hansı ki video çəkiliş olmuşdu, o telefonların bütünlükdə telefonun yaddaşını silmişlər. Hesab edir ki, bu polisin ilkin müdaxiləsidir. Tədbirin gedişində görək başqa nə kimi sürprizlər bizi gözləyir. İlfal Bey! İlfal Bey! İlfal Bey! Teşekkür ederim hamınıza, aziz gençler. Bir kadar geciktim ama hamınıza bir daha minnettarım bu görüşe katıldığınız için. Çetin bir marafon, çetin bir dönem. Niye? Biz ısrarla bu hakimiyetin değişmesini istiyoruz. Niye istiyoruz ki bu hakimiyeti əvəzləyək ve Azerbaycan'da yeni bir dövr başlasın? Sosyal vəziyyət herkese aydın. Azerbaycan vətəndaşlarının sosial vəziyyəti onun yeraltı, yerüstü sərvətləri ilə qətiyyən uyğun gəlir. Azerbaycan vətəndaşlarının sosial vəziyyəti olduqca ağırdır. 1 milyon 300 minə yaxın təqaüdçünün 125-150 manat arası pensiyadır. Bugün Azerbaycan müəllimi bir ştat üzrə, 24 saat üzrə dərs deyir, 168 manat maaş alır. 24 saatdan artıq dərs deyəndə Təhsil Nazirliyi və Maliyyə Nazirliyi onun 24 saatdan artıq dediyi dərsin pulunu vermir. Və deyir ki, bu qanunla qadağandır. 168 manat maaşla üstünə bir qədər təcrübəni və yaxud da başqa iş stajını gələndə 200 manata yaxın alınan vəsaitlə müəllim o auditoriyada yeni şəxsiyyət, yeni insanı necə yetişdirsin? Necə formalaşdırsın? Azərbaycanın gələcəyini necə istiqamətləndirsin, necə layihələndirsin, yeni tərbiyə olunan nəslə nə versin ki, o nəsil də Azərbaycanın gələcəyinə sahib çıxa bilsin. Bu şəraiti yaradan nə Azərbaycan müxalifətidir, nə Azərbaycan vətəndaşlarıdır, nə bu hakimiyyətin siyasətdə qarşı çıxan adamlardır. Bunu formalaşdıran və bu siyasətə rəvac verən bircə qüvvə var, hakimiyyət. Ona görə deyirik bu hakimiyyət getsin. Ona görə deyirik hakimiyyət yenisi ilə əvəz olunsun. O həyat şəraiti əgər bu gündədirsə, əgər o həyat şəraitindən Azərbaycan vətəndaşı əziyyət çəkirsə, tək yol var, tək yol, dəyişmək, dəyişmək, dəyişmək. Başqa heç bir yol bu problemi həll etməyəcək.